Ermənistanın keçmiş prezidenti Serj Sarkisyanın yerli mediaya verdiği son müsahibədə 2-ci Qarabağ müharibəsi zamanı İskəndər raketlərindən istifadə edildiyini deyib. O bildirib ki, Ermənistan ordusunun İskəndər raketi ilə Şuşa istiqamətində zərbə endirdiyinə dair məlumatlara malikdir. Sarkisyan hesab edir ki, İskəndər raketlərindən müharibənin 4-5-ci günləri Horadiz və başqa ərazilərdə çox sayda canlı qüvvə topladığı zaman istifadə olunmalı idi. Keçmiş prezident Paşinin hakimiyyətinin Azərbaycanın qisas əməliyyatlarından qorxduğu üçün İskəndər raketlərindən daha çox istifadə etmədiyini bildirib. Serj Sarkisyanın bu fikirləri səsləndirməsi təəccüblü deyil. Çünki onun insanın keyfiyyətləri və Azərbaycan xalqına qarşı törətdiyi cinayətlər hər kəsə məlumdur. Xocalı soyqırımının təşkilatçılarına olan Serj Sarkisyan hakimiyyətdə olduğu dövrdə də, devrildikdən sonra da Azərbaycan xalqına qarşı nifrətini açıq şəkildə nümayiş etdirib. Sarkisyan müsahibəsində Ermənistanın Azərbaycana məxsus neft və qaz infrastrukturunun niyə vurulmadığını da anlaya bilmədiyini deyib. Nəticədə bu raketləri niyə aldıq? Onları lazımlı vaxtda istifadə etməmək üçün İskəndərlər bizimdir. Müttəfiqin bu cür silahlar verdiyi ölkə yalnız bizik. Bundan başqa Sarkisyan onu da etiraf edib ki, müharibə zamanı Ermənistan ordusu Azərbaycanın mülki əhalisini də raket zərbələrinə məruz qoyub. Amma bütün bunlar onun üçün kifayət olmayıb. Gərək daha çox dinc vətəndaş qətlə yetiriləydi. Gərək daha çox mülki infrastruktur dağıdılaydı. Bunun adı Azərbaycanlı qanına susamaqdır. Köpəşdən törəmiş bu məxluq qandan doymayıb deyə İskəndər raketlərindən lazımi qədər istifadə olunmamasının özünə dərd edir. Həm də içində hiçcəsi var. Terrorçu qardaşı Köçəryanla bircə qurduğu işğalçı ordunun darmadağın edilməsini həzm edə bilmir. Əlbəttə, Sarkisyan İskəndər raketləri ilə Azərbaycanın neft-qaz kəmərlərinin vurulacağı təqdirdə nələrin yaşanacağını təsəvvür etməmiş deyil. O, bunun ağır bədəlinin olacağını hamıdan yaxşı bilir. Amma içindəki nifrət o qədər böyükdür ki, ağır fəlakətlərə səbəb ola biləcək davranışlardan yan keçilməsini qəbul edə bilmir. Sarkisyanın fikirləri əslində onun Ermənistanı qarışdırmaq üçün qurduğu məkirli planlara və növbətdə və hakimiyyətə gələrsə, Azərbaycanın yeni müharibəyə təhdid etmək niyyətində olduğuna işarədir. Keçmiş prezidentin fikirlərindən belə anlaşılır ki, o, 2-ci Qarabağ müharibəsi zamanı hakimiyyətdə olsaydı, Azərbaycanın neft və qaz infrastrukturunu, dinc əhalinin və böyük şəhərlərini İskəndər raketlərindən atışa tutacaqdı. Sarkisyan bu müsahibəsində Ermənistan dövlətinin mahiyyətini terror dövləti olduğunu etiraf etdi. İndi söz həm beynəlxalq təşkilatların, dünyanın nüfuzlu ölkələrinindir. Ermənistanı idarə edənlər törətdikləri cinayətlərini özləri dilə gətirir, faşist ideologiyasına söykəndiklərini açıq şəkildə etiraf edirlər. Sarkisyanın dedikləri dünya siyasətinin əsas oyuncuları olan dövlətlərin regiondakı maraqlarına, dünyanın enerji təhlükəsinə və regiondakı sabitliyə birbaşa təhdiddir.